Noyabrın 26-sında Soçi'de Rusiya, Azərbaycan və Ermənistan dövlət başçılarının üç tərəfli görüşü keçiriləcək. Görüş Vladimir Putin, İlham Əliyev və Nikol Paşinyan arasında atəşkəs haqqında bəyanatın imzalanmasının il dönümünə təsadüf edəcək. Bəs Azərbaycanın bu danışıqlardan gözləntisi nədir? Azərbaycan, Rusiya və Ermənistan liderlərinin görüşündə 10 noyabr, 11 yanvar üç tərəfli sazişin icra olunması təbii ki masaya çıxarılacaq. Hesab edirəm ki, regionda sabitliyin möhkəmləndirilməsi, qorunması üçün hansı addımların atılacağı da müzakirə ediləcək. Həmçinin burada nəqliyyat əlaqələri, onların bərpası, iqtisadi əlaqələr, sərhədlərin delimitasiyası, demarkasiyası məsələləri də gündəmdə olacaq. Maraqlıdır, Rusiya üçtərəfli görüşün keçirilməsində Avropa İttifaqını qabaqlamaqla nəyə nail olmaq istəyir? Politoloq Elçin Mirzəbəyli düşünür ki, məlum olduğu kimi noyabrın 9-unda Rusiyanın təşəbbüsü ilə Moskvada belə bir görüşün keçirilməsi və yaxud başqa bir ərazidə, Rusiya ərazisində belə bir görüşün keçirilməsi planlaşdırılmışdı. Amma Ermənistanın baş naziri bütün manipulyativ davranışlarla, eyni zamanda təxribatlara stimullaşdırmaqla faktiki olaraq belə bir görüşün baş tutmasına mani oldu. Ermənistan bu addımı atmaqla, yəni 9 noyabrda keçirilməsi nəzərdə tutan görüşdən yayınmaqla faktiki olaraq Avropa İttifaqına belə bir təşəbbüslə çıxış eləmək üçün mesaj ötürmüşdü. Ermənistanın baş naziri Nikol Paşinyan Facebookda jurnalistlərin suallarını cavablandıran zaman Zəngəzur dəhlizi ilə bağlı da danışıb. O deyib ki, dəhliz açılmayacaq. Millət vəkili Vüqar İskəndarov isə MediaTürk TV-yə açıqlamasında Nikol Paşinyanın bu fikrinin tamamilə absurd olduğunu və Ermənistanın geriyə yolunun olmadığını bildirib. Bu üç tərəfli sazişin bəndləri icra olunmalıdır. Burada Paşinyanın geriyə yolu da yoxdur, onun burada imzası var. Əsas da burada biz Rusiya Prezidenti Vladimir Putinin də qarant olmasını qeyd etməliyik. Bu çox vacibdir. O ki qaldı, onun Zəngəzur dəhlizi ilə bağlı fikirləri, bunlar tam absurddur. Bu məsələ mütləq icra olunmalıdır, dəhliz açılmalıdır və burada geriyə heç bir yol yoxdur. Bir daha qeyd edək ki, Rusiya dövlət başçısının təşəbbüsü ilə noyabrın 26-sında keçiriləcək danışıqlarda 3 ölkə liderinin 9 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli bəyanatlarının icrasına baxılması, o cümlədən regionda sabitliyin möhkəmləndirilməsi və dinc həyatın bərqərar olması üçün gələcək addımların müəyyənləşdirilməsi planlaşdırılır.